أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من lisani yefqahu qavli. İnsanların keyfiyyət baxımından növləri var. İnsanların hamısı bir cür deyil. Belə bir alim var. Hicrətin 1-2-ci əsrində yaşayıb. Xalil bin Əhməd Əl-Fəraheydi. O, Bəsrədə, Küfədə yaşayıb. Nəhv alimidir, yəni ərəb dilinin qrammatikasının alimlərindəndir. Həmçinin şair, ədib olub. Və kimlərdən elm alıb, kimlərin tələbəsidir? Sibaveyhi, Kəsai və Əsma'i. Bu üç imam, İslam fiqhində Əbu Hənifə, Şafi, Əhməd kimdirsə, İbn Teymiyyə kimsə, bu üç dənə imam ərəb dilində həmən adamlardılar. Sibaveyhi farsdır, Kəsai, Əl-Əsma'i bunlar ərəbdilər. Ərəb dilinin qrammatikasının alimləridirlər. Bu Xalil bin Əhməd Fəraheydi də bu üç imamdan dərs alıb. Deməli, Məcəlisi və Cəvahirul İlm kitabında, bir də Zəhəbinin fi Təzkirətil Huffaz kitabında bu imamın belə bir sözünü nəql edir. Bu insanların növü ilə bağlı. Deyir ki, Ər-ricalu ərvah. 4 tür kişi var. Birinci, Raculun yədri və la yədri ənəhu yədri fəzəlikə qafil fənəbbihuhu. Deyir, bir kişi bilir. Lakin öz bildiyini bilmir. Bir kişi bilir. Ancaq bilmir ki, bilir. Bu kişi qafildir, yəni qəflətdədir. Tənbih edin onu, yəni bir silkəliyin oyansın. İkinci, və rəculun yədri və yədri ənəhu yədri fəzəlikə aqil fə'rifuhu. İkinci kişi bilir və özü də bilir ki, bilir. Yəni özünü tanıyır. Bu adam aqildir. Yəni ağıllı adam, aqil. Fə'rifuhu, onu tanıyın, yaxın olun ondan, tanış olun. Yaxın durun o adama. Üçüncü kişi və rəculun la yədri. Üçüncü kişi bilmir. Və yədri ənəhu la yədri. Və özü də bilir ki, bilmir. Üçüncü kişi bilmir. Özü də bilir ki, bilmir. Fəzəlikə cahil. Bu cahildir. Fəallimuhu. Ona öyrədin. Dördüncü kişi və rəculun la yədri. Və rəculun la yədri. Bilmir. Və la yədri ənəhu la yədri. Bilmədiyində bilmir ki, bilmir. Bilmir və bilmir də bilmir. Yəni özündən xəbəri yoxdur. Belə lorun da desən özünü tanımır. Deyir ki, la yədri və la yədri ənəhu la yədri. Bilmir, heç öz də bilmir ki, bilmir. Fəzəlikə məik. Bunun adı məikdir. Fəhzəruhu. Ehtiyat edin ondan, uzaq olun. Fəhzəruhu, uzaq olun. Bu imam Xalil bin Əhməd Əl-Fərahidinin insanlara təsnifat edir, 4 yerə bölür. Və burada birinciyə dedi ki, qəflətdədir, hansı ki, bilir, lakin bildiyini bilmir. Tənbih edin də, yəni silkəliyin ki, oyansın. İkinci, bilir və özü də bilir ki, bilir. Bu aqil adamdır, bundan yaxın olun bu adama. Üçüncü, bilmir və bilir də ki, bilmir. Cahildir, bunu öyrədin. Dördüncü də bilmir, heç bilmirdi də bilmir. Bu, məik. Məik deyirlər buna. İndi açıqlayacağım məik nə deməkdir. Bundan uzaq olun, ehtiyat edin. Məik ərəb dilində çox mənası var. Nə mənalar verir? Bu dördüncü adam, hansı ki, Raculun la yədri bilmir və la yədri ənəhu la yədri. Öz də bilmir ki, bilmir. Məik ərəblər sapıqa deyirlər. Sapıq, çobud, qaba, səfi, axmaq, qanmaz. Nə qədər pis adam var, pis söz var, hamısı gedir bu adama, axırıncıya. Həm sapıqdır, həm əxlaqsızdır, həm ədəbsizdir, həm qanmazdır, həm səfihdir. Bu dördüncü adam. Bu insan növüdür.
elmdən, urfandan, elm məclisindən, zikirdən, kitabdan uzaq olan toplumların içərisində bu məik yoxdur. Belə hər addım başı var. Bizim yaşadığımız bu toplumda cahiliyyədən gəldiyimiz, elə gələndən sonra bu müsəlman toplumunun içərisində insanların bir yerə toplaşdığı cəmaatla, toplumla dediyim kimi həmən o elmdən, alimdən, kitabdan, mədrəsədən uzaq adamlardılar. Demək ki, bu həmən məik halında olan insan nə qədər istəyirsən var. Tanımaq lazımdır. Nə eləmək lazımdır? Uzaq olmaq lazımdır. Bizdə olan bu məik halında tipində olan insanların nədir onların əlamətləri? Elə bir ki, həkim xəstə barəsində deyir, bunun simptomları budur. Birinci belə olur, sonra bu olur, axırda metastaz olur, ölür. Mərhələ ilə olur da, xəstəliyin inkişafı elə bir dəfə partlamır ki, mərhələ gəlir. Axırı pis olur, xəstəlik. İnsanda olan bu xəstəlik də məik bilmir, özünü tanımır. Öz də bilmir ki, bilmir. Elə bilir ki, bilir. Yəni, özündən xəbəri yoxdur. Özündən xəbər olmayan adam olduğu məclisdə bilmir hardadır. Səni də tanımır. Özünü tanımırsa səni necə tanısın? Özünü bilmir. Sən hardan biləcəksən kimsən? Misal üçün, həmən o tipdə olan insan ayırt eləyə bilmir. Ata kimdir, ana kimdir, qonşu kimdir, böyük kimdir, uşaq kimdir, alim kimdir, cahil kimdir. Ayırt eləyə bilmir də. Onun ki, özündə elə hamı bir cürdür. Niyə? Özünü bilmirsə, başqasını necə bilsin ki? Din yaşayışında, dəvət sahəsində belə adamların o əlamətləri ki var, yəni biruzə verir də, bir dənə belə bir əlamətini görürsən, arxasını aqil insan, ağıl sahibi bilir ki, bunun arxasında nə var və bu hara gedir. Həkim xəstəni görəndə rəngindən verir ki, bu nədir. Çox uzun danışmır, deyir ki, get bir dənə filan şey elə gəl müayinəni, sonra deyir ki, budur. Niyə? Çünki o qədər görür ki, o xəstəni, o qədər görüb ki. Artıq onun rəngindən verir, səsindən verir ki, bu hansı xəstəlikdir. Nəticəsini də verir. Sağalacaqsa deyir ki, bu düzələn şeydir. Sağalmayacaqsa bir sər yola verir ki, get də, nə qədər yaşayarsan. İndi bu məik insan da belədir. Onun o əlamətləri var görəndə, mən tanıyıram. Bilirəm ki, bu nədir və bu hara gedir. Bunun sonu, axırı nədir? Misal üçün, əlamətlərindən birisi, dini bir elmi məsələdən söhbət açılanda bir insandır. Yarım ildir, bir il İslamdadır. Deyir ki, mən təqlidçi deyiləm. O söz ki var, o simptomdur, əlamətdir ki, o xəstədir o adam. Niyə? Özünü tanımır ki, özü barəsində deyir ki, mən təqlidçi deyiləm. Təqlidçi olmayan adam alimdir, elm tələbəsidir. Özün özünə deyirsən ki, mən təqlidçi deyiləm. Tanımırsan da özü bilmirsən ki, özünə elə bir hökm verirsən ki, mən təqlidçi deyiləm. Təqlidçi olmayan adam Quran və sünnətdən elm öyrənən adamdır. Şəriətin kökünü, usulunu bilən, hansı elmin hansı qapıdan açılır, hardan baxılır, hardan öyrənir, bilən insandır. Sən də o adam deyirsən. Soruşsam, ərəb dili bilirsən, deyəsən, yox. Şəriət təhsil eləmirsən? Yox. Usul təfsir elmi nədir? Qurana yanaşanda lazımdır, bilirsən, yox. Hansı fıqh oxuyursan, bilmir. Şəriətdə elə ibtidai şeylər var ki, onlardan xəbəri yoxdur adamın. Və buna rəğmən deyir ki, mən təqlidçi deyiləm. Buna rəğmən deyir ki, mən təqlidçi deyiləm. Deməli, bu adam artıq o söz görsədir ki, bu azıb, söz də bilmir nə danışır. Əlamətdir bu. Çoxdur bir adamlar. Danışan deyir, mən təqlidçi deyiləm. Və dini hardan öyrənsən, deyir, Quran və sünnətdən. Necə? Açıram, oxuyuram. Nəyi tərcüməni? Tərcüməni hənə insan bilmir ki, tərcümə Quran deyil. Ağır deyə bilmir onu. Desən ki, sənin kəbinini kəssək, qonşuda bir İvan var, bir Vova var, onun şahid olar, gətirək şahid olsun, yox, kafirdir. Bəs bu da Allahın sözüdür, Quran. Ziya Bünyadov, Əlxan Musayev kafirdir. Bunlar da şahiddirlər. Səninlə Allahın arasında olan şahidlər kafirlərdir. Nətər deyirsən ki, mən Qurandan öyrənirəm dinimi. Sən Quranı heç oxumamısan ki. Bununla da bərabər deyir ki, mən təqlidçi deyiləm. Bu əlamətdir. Bizdə Azərbaycanda olan bu məiqlərin əlamətlərindəndir. Nə qədər istəyirsən, arvadlı kişidir. Ağzın asan kim deyir, mən təqlidçi deyiləm. Söz deyirsən, nəsə deyirsən, bu yanlış fikirdir. Bu dinlə bağlı sənin baxışın yanlış deyir, mən təqlidçi deyiləm.
təqlid nəyə deyilir? Təqlid bir şəriətlə, kitab və sünnətlə öz arana bir müəllim qoymusan, ölü və yaxud da diri. O müəllim sənə öyrədir, sən də ona etimad edirsən, etibar edirsən, dini onun vasitəsilə öyrənərsən. Bu ayıb bir şeydir, yox. Peyğəmbər bütün ümmətin ən birinci müəllimidir. Yuallimuhumul kitaba vel hikmə. Allah təbaraka və teala deyir ki, Muhammed sallallahu əleyhi və səlləm barəsində yuallimukum, sizi öyrədir, müəllimdir yəni. Kitaba vel hikmə, kitabı, sünnəti. Peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra dinin müəllimləri, əshab, tabiin və bu günə qədər belə gəlib zəncir. Necə yazılı zəncirimiz var, sənət Peyğəmbərdən bu günə qədər və həm də canlı zəncirli olan insanlar var. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əl-uləmə varasatul ənbiyə, alimlər Peyğəmbərlərin varisidir. Sən elə dünyavi elmi də öyrənəndə bir müəllimin yanına gedirsən də, bir nəsə elm öyrənirsən, dünyavi. Məsələn, fizik öyrənmək istəyirsən, riyaziyyat öyrənmək istəyirsən, müəllimin yanına gedirsən də, müəllim öyrədir. Ancaq deyir ki, adam, mən təqlidçi deyirəm. Yəni, özüm birbaşa kitab və sünnətdən öyrənəm, yalan danışır. Alim, hansı ki, əhliyyəti var, ictihad əhlidir, o birbaşa Quran və sünnətdən hökm çıxarda bilir, sən yox. Və bununla da bərabər o təqlidçi olmayan alim kimi deyirsən ki, mən təqlidçi deyirəm. Yəni, heç kimə qulaq atmıram, yalan danışır. Bu, onu göstərir ki, bu adam kimdir? Məik. Niyə din barəsində əxlaqsız, tərbiyəsiz, həm də aşırı, özünü olmadığı yerə qoyan bir söz deyir. Başqa bir əlamətləri, misal üçün, deyirlər ki, insanların ağzında çox çeynənlən sözdür. Deyir, alim zad lazım deyil İslamda. Nə alim? Özünü öyrən. Bu söz həm də dolayısıyla küfürdür. Niyə? Çünki Allah Quran-ı Kərimdə deyir ki, bilmirsə zikirlərinə sual verin. Əgər alim lazım deyilsə, Allah ne deyir ki, ondan soruşun? Sən nə deyirsən, alim lazım deyir. Allah deyir lazımdır, sən deyirsən lazım deyil. Allah təbaraka və teala deyir, onların arasında qorxu və yaxud da ümid bir xəbəri gəldikdə, onu yaymamışdan öncə istinbat edə biləcək alimə qayıtsaydılar. O da onlar üçün istinbat ictihad deməkdir. Bir hökm çıxarsaydı, onlar da daha xeyirli olardı. Allah deyir, belə xeyirlidir, belə yaxşıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm Səhih Buxarıda deyir ki, İnna Allah la yaqbidu alə ilmə intizəən. Allah elmi insanlardan almır. Elm var həmişə, hüccət, kitab və sünnət. Və lakin yaqbiduhu bi mautil uləmə. Alimin ölümü ilə alır, alimlərin ölümü ilə alır. Hətta izə ləm yəbqa alim, alim olmadıqda İttəxədən nəs rüəsə cühalən. İnsanlar cahillər özlərinə rəislər edirlər. Fəssuilu fəəftu bi qeyri ilmin dallu və adallu. Həmən o cahil rəislərə də suallar verirlər. Onlar da elmsiz fətvalar verirlər. Özləri də azırlar. Sual verən kəsləri də azdırırlar. Bu Peyğəmbər sallallahu əleyhi və səlləmin sözüdür. İman etməmisən buna. Allah Rəsulu deyir ki, alim lazımdır, alimsiz yaşamayın. Cahilə sual verməyin. Alim olmayanda azacaqsınız. Sən də deyirsən ki, alimə ehtiyac yoxdur. Yəni Peyğəmbər yalan danışıb, haşa. Allah yalan deyib. Allah və Rəsulu deyir, alim lazım, sən deyirsən ehtiyac yoxdur. Nə alimmiş? Sapıq şeydamsı. Özünü öyrən. Bu adam məikdir, məik. Bir yaxşı adlar var idi. Məik sözü ərəb dilindən bütün tərcümələrinə yığmışam. Sapıq, çobud, axmaq, səfih, qanmaz, tərbiyəsiz və s. və ilə axır. Hamısı aiddir o adama. O ki deyir, alim lazım deyil. Dində alim lazım deyir. Allah və Rəsulu deyir, lazımdır. Deyir, alimə ehtiyac yoxdur. Nə alimi, boş şeydir. Alimlər bizi bu günə qoyub. Sözə bax. Dolayısıyla küfr edir bu sözü deyən adam. Çünki Allah və Rəsulu bunun əhəmiyyətini bildirib. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, səmadakı ulduz nədirsə, yerdəki də alim ulduz kimidir. Ulduzun xüsusiyyətləri var Quran-ı Kərimdə. Allah Subhanahu taala deyir ki, ulduz yolu tapmaqdan ötürüdür. Gecə səhrada gedəndə ulduzlarla yolu təyin edirdilər. Şeytanları yandırmaqdan ötürüdür. Səmanı gözəlləşdirməkdən ötürüdür. Alimlərdə də bu üç xüsusiyyət var ki, Peyğəmbər alimi ulduza bəndədir. Göydəki ulduz şeytanı yandırır, alim də sapıq bidətçiyə, zındığa, rəddiyə verir, şübhəsini çözməklə yandırır onu. Dini qoruyur. Göydəki ulduz qaranlıqda adan karvana yolu göstərən kimi, alim də yerdə adan insana hidayəti göstərir. Ulduz səmanı bəziyir, alim də yeri bəziyir, ümməti bəziyir. Nə ilə? Elmlə, fətva ilə, əxlaqla, ədəblə öyrətməklə. Peyğəmbər Aleyhissalatu vesselam alimi ona görə ulduza bəndədib ki, ulduzun Quranda olan üç xüsusiyyəti o alimdə var. Sən də deyirsən ki, lazım deyir, boş-boş şeylərdir. Elə biz onları azdırıblar.
Küfr edirsən. Kimə küfr edirsən? Allah və Rəsuluna. Allah və Rəsul deyir, bu lazımdır, sən deyirsən, lazım deyil. Məiqdir bu fikirdə, bu düşüncədə olan insanlar məiq, sapıqdır. İndi o məiqdə nə etmək lazımdır? Uzaq olmaq lazımdır. Üçüncü xüsusiyyətləri, bax, məiq tipində olan insan. Rast gəlirsən, bir 8 il, 10 il bundan qabaq bir ortaya bir fitnə çıxdı ki, müşrik təşkil eləmək aslı dinləndir. Yəni tövhiddən yoxsa yox. Aslı dinləndir. Müşriki təşkil eləmək dinin əslindəndir. Dedilər, yox, aslı dindən deyil. Cəmaat bir-birindən buna görə ayrıldı və ortaya haqq çıxdı. İnsanların safı bəlli oldu. Ondan bir yana kim olsa da eşitibsə, təzə İslama gələnlər, müşrikin təkviri aslı dindəndir. O müşriki buraxıb. Bir dənə təkviri yadında saxlayıb ki, təkvir aslı dindəndir. Elə bilir ki, kimi təkvir eləsə aslı dindəndir. Deyirsən ki, bu filan yerdə bir dənə adam var, İndoneziyada. Mən onu təkvir edim yoxsa yox. Elə deyirsən ki, nəyvə lazımdır, orada, sən burada. Ona görə soruşulmayacaq. Deyir, bəx, mənim dinimin əslində axı. Elə başa düşür ki, elə təkvirin bütün növləri, hamısı bunun dinin əslindəndir. Bir dənə dayanan kimi bitdi, dinin əsli dağılacaq. Elə başa düşür. Niyə? Məiqdir. Axmaqdır, qanmayıb. Başa düşməyib. Və yaxud da başqa bir xüsusiyyətləri, belə bir kibirləri olur. Misal üçün, deyirsən, din, qulaq asla, öyrən, getdi, orada qardaş var, danışır, mən deyir, heç kimə qulaq asmıram. Yalan danışır birinci, qələt edir. Heç kimə qulaq asmıram. Mümkün deyil, heç kimə. Bən əsər oldu, namazlardan öyrəndi. Kim? Yuxuda öyrətdilər sənə. Hardan gəlmirsən? Murciyaların içərisindən gəlmirsən. Qulaq asmırdın, orada qamətə, o birsinə, bu birsinə. Qulaq asırdın da, yalan danışma. Sadəcə kübirlənir. Yəni, ehtiyac yoxdur, mən heç kimə qulaq asmıram. Mən heç kimə qulaq asmıram. Yalan danışır, qulaq asır. Elələr də var, qulaq asır, öyrənir, sonra belə, yəni, qulaq asdığı yeri qoyur bir insanlara, ödü bilirmiş kimi o danışır ki, şeydir, bu məsələ belədir. Yəni, mümkün deyil ki, kiməsə qulaq asır da, yəni, ən azından oturub durduğuna qulaq asır, nə bilim, şeytanına qulaq asır, kiməsə qulaq asır. Anda kibirlər deyir ki, mən heç kimə qulaq asmıram. Bu da məiqin sifətlərindəndir. Və yaxud da deyirsən, bu məsələnin hökmü budur, o məsələnin hökmü budur, güyəndə bu yol görsədir də, belə kibirlə deyir ki, get Quran oxu. Yetim Quran nə tərəfdə başa düşsün? Quran tərcümədir, oradan nə başa düşəcək? O hökmü oradan başa düşməkdən ötürü gələ bir onun nuzul səbəbini biləsən, bir ərəb dilini biləsən, anlayasan, baxasan təfsirində o nə məniyə gəlib. Quran oxu üçün, ged bir dənə tərcümələr 5 manata oxu, hər şey var orada. Bu da həmən məiqlərin sifətlərindəndir. 4 kişinin 4-cüsü. Nə qədər İslam var bizdə? Sayısız etapsız. Badara gir, rast gələsən, tükana gir, zala gir, küçəyə çıx, ora get, bura get. Hara getsən, görsən ki, dolu. Nə qədər İslam var? Uzaq olmaq lazımdır insanlardan. Ya tərbiyələndirmək lazımdır, ya da rədd eləmək lazımdır. Ya zərərli insanlardılar. Kim deyir bunu, onlarla necə müamilə eləmək lazımdır? Kitab və sünnət, sələf belə deyir. Bilmir, insan tanımır. Elmlə cahillik ikisini bir-birindən ayırt eləyə bilmir. İmam Şafii deyir ki, rahiməhullah, Əl-ilmu cəhlun ində əhlil cəhl. Elm, cəhalət əhlinin yanında cahillikdir. Elm, cahillərin yanında cahillikdir. Cahil insanlara elmi danışırsan, elə bilir ki, sənə danışdığın şey cəhalətdir. Niyə? Çünki elmlə cahilliyin ikisi bir-birindən ayırt eləyə bilmir. Kəmə ennəl cəhlə cəhlun ində əhlil elm. Ancaq cahillik isə elm əhlinin yanında ilə cahillikdir. Cahillər elmi tanımır. Elm olanlar cahilliyi tanıyır, cahili tanıyır, cəhaləti tanıyır. İmam Şafii rahiməhullah yenə deyir ki, Ərid ənil cahil. Əs-səfih. Səfih, cahildən ərid, üz çevir. Fəkullu mə qalə fəhuvə fihi. O nə danışırsa, elə öz haqqında danışır. Mə darra nəhrul firat, yavmən izə xadə bədəl kiləbu fihi. Deyir ki, Firat çayı içinə 1-2 dənə, 3 dənə it girsə, çıxsa, onsuz da bunlar olmur. Yəni, cahilin elm barəsində, alim barəsində danışdığı boş şeydir. O nə danışırsa, özündən danışır. Səbəb deyir ki, Firat çayının içərisinə bir neçə it girsə, çıxsa, onsuz da bunlar olmayacaq. İbn-i Mu'taz
Mənsurul Hikəm kitabında deyir ki, Əl-alim yariful cahil. Alim cahili tanıyır. Li'annahu kana cahilən. Çünki alim özünə vaxtda cahil olub. Vəl-cahil la yariful alim. Cahil isə alimi tanımır. Li'annahu ləm yekun alimən. Çünki heç vaxt alim olmayıb. Ona görə tanımır. Əli bin Əbu Talib radiyallahu anhu deyir ki, la ğina kəl-əql. Əqil kimi zənginlik yoxdur. Və la fəqrə kəl-cəhil. Cahillik kimi də fəqirlik yoxdur. Və la mirasa kəl-ədəb. Ədəb kimi də miras yoxdur. Yəni, ən yaxşı miras ədəbdir. Və la zəhirə kəl-müşavara. Məşvərət kimi də dəstəkçi yoxdur. Burada cəhaləti deyir ki, ən pis fəqirlikdir. Yenə Əli bin Əbu Talib radiyallahu anhu deyir ki, Ləv ənə kullə cahil səkətə mə hədətə fil İsləmi fitnətun. Əgər hər bir cahil sussa, İslamda heç bir fitnə ortaya çıxmaz. Əgər hər bir cahil sussa, İslamda ortaya heç bir fitnə çıxmaz. Bu toplumun içərisində, dəvət sahəsində ortaya fitnələr çıxır. Cahillər çıxardırlar, danışırlar, yozurlar. Cahil ağılları ilə, elmləri ilə, qablarında bir şey yox. Biri sağa yozur, biri sola yozur. Nəticə nə olur? Fitnə olur. Niyə? Cahil daxı, o danışmamalıdır bu barədə. Ancaq cahil deyir, yox, mən də danışmalıyam. Cahil deyir ki, mən də danışmalıyam. Danışanda nə baş verir? Cahil danışanda fitnə fəsad olur. Onun üçün Əli bin Əbu Talib radiyallahu anh deyir ki, Ləv ənə kullə cahil səkətə mə hədətə fil İsləmi fitnətun. Əgər hər bir cahil susmuş olsaydı, İslamda heç bir fitnə olmazdı. Və səhi elmə çatmanın mərhələsi, vəsiləsi nədir? Necə olur? İmam Beyhəqi Şüab-ül İman kitabında rəvayət edir. Sufyan bin Uyeynə rahiməhullah deyir ki, Əvvəlül elmu niyyə. Elmin əvvəli niyyətdir. Summəl istimə, sonra dinləmək. Yəni, insan niyyəti var da, nəyisə öyrənməyə. Birinci niyyətdə olur o, elmi öyrənməkdə. Niyyətində də Allah'a qəsd eləməlidir, ixlaslı olmalıdır. Ondan sonra dinləməlidir. Dinləmək. Ancaq indi insanların nədir? Niyyəti nədir bilmir, ancaq dinləmir, elə danışır. Summəl fəhim. Dinləyəndən sonra üçüncü etap, üçüncü mərhələ. Fəhim. Hər dinləyən fəhm etmir ki. Yəni, elm danışılır, ona qulaqdan hamısı qəsd edilən, murad edilən şəkildə anlayırmı? Anlamır. Fəhm etmək. Bəs bu məiqlərdə necə başa düşür? Heç dinləmir, heç fəhm də etmir. Və yaxud da dinləyir, fəhm etmir, ancaq danışır. Dinlədiyi, lakin doğru fəhm edib yerinə qoymadığı şey din bilir. Kiməsə dayadır onu, kiməsə danışır onu. Bu üçüncü mərhələ idi. Deməli, birinci niyyət, sonra dinləmək, sonra fəhm etmək, summəl hıfz, sonra hıfz etmək. Dördüncü mərhələ. Yəni, əzbərdən bilmək, əzbərləmək o elmi. Beşinci, summəl əməl, sonra əməl etmək. Deməli, sən bir əməl eləmək istəyirsənsə dində, birinci niyyətin olmalıdır, sonra dinləməlisən, sonra fəhm etməlisən, doğru şəkildə anlamalısan, sonra hıfz etməlisən onu, sənə lazımdır axı. Ondan sonra əməl eləməlisən axırda. İndi insanlara baxırsa, onu axırıncı əməl eləmək yoxdur, onu birinciyə qoyub. Birinci əməl edir, sonra dinləyir, sonra araşdırır, sonra öyrənir. Və altıncı, sonuncu, sümmən nəşr, sonra nəşr etmək. Yəni, danışmaq. Ən axıra düşür danışmaq. Ancaq məiqlərdə danışmaq başda olur. 6 dənə mərhələ ki yoxdur. O axırıncı nəşr, yəni demək, danışmaq, onu başa qoyurlar. Niyyətin olmalıdır Allah üçün. Sonra dinləməlisən gözəl şəkildə. Sonra fəhm etməlisən, sonra hıfz etməlisən, sonra əməl etməlisən, sonra danışmalısan. Belə yaşasan dində bu şəkildə, bu imamın dediyi kimi. Artıq sən o məiq şeyindən çıxırsan, məiq deyilsən. Qala səhabiyyül cəlil Əbu Zər Əl-Ğifari radiyallahu anhu. Böyük sahabə Əbu Zər Əl-Ğifari radiyallahu anh deyir ki, Əl-alim vəl-mütəallim şərikəni fil-xeyr. Alim və mütəallim, yəni tələbə, ikisi də xeyirdə şərikdirlər. Biri öyrədir, biri də öyrənir ondan. İkisi də xeyirdə şərikdirlər.
Və sairun nəsə la xeyrə fihim. Bu ikisindən başqa nə qədər insanlar varsa, onlarda heç bir xeyir yoxdur. Bunun üçün, kun alimən. Əbu Zər radiyallahu anh deyir ki, alim ol. Əv mutəallimən. Alim olmursansa da mutəallim ol, tələbə ol. Yəni, elm tələb elə. Əgər tələbədə olmursansa, əv mustəmiən, dinləyən ol. Qulaq as. Kimə? Alimə, tələbəyə qulaq as. Dinlə. Və la təkun ərrabi. Qətiyyən dördüncü olma. Fətəhlük. Və yəqsudu ərrabi bir-ravi əl-cahil. Dördüncü olaraq qəsd etdiyi cahildir. Ya alim ol, ya tələbə ol, ya da dinlə. Ancaq dördüncü olma. Niyə? Deyir ki, və la təkun ərrabi və təhlik. Həlak olacaqsan. Bu cahillə bağlı, cəhalətlə bağlı əhl-i sünnətin imamlarının, səhabənin, tabiinin, ətbət tabiinin sözləridir. Ki, ard eləyəsən insanları. Necə müamilə edəsən? Necə elmə əldə edəsən? Və necə əmələ tökəsən? Hansı şəkildə? Nədən başlayıb, harada durasan? Ancaq məiq o dördüncü adam, İmam Xalil bin Əhməd Əl-Fərahidinin sözündə dördüncü adam deyir ki, vərəcülün lə yədri, kişi bilmir, və lə yədri ənəhu lə yədri, özü də bilmir ki, bilmir, fəzəlikə məiq, bu məiqdir, fəhzəruh, həzər edin bir adamdan. Belə insanlar da cəhalətin yaygın olduğu toplumlarda, cəmaatlarda, bəldələrdə məiqlər yaygın olurlar. Bizim də bu dəvət sahəsində belə məiqlər çoxdur, həddindən artıq çoxdur. Bunların vəsiflərini anlatmaqla, öyrətməklə insanlara məqsədim odur ki, ayırt etsinlər insanlar. Biləsən ki, cahil kimdir, cəhalət nədir, elm nədir və sən kimsən, onun harasındasan, öz yerini biləsən. Yoxsa insan ki, onun yerini doğru bilmədi, ayırt eləyə bilmədi, həmən adamın durumu bu imamın dediyi kimi məiq. Səfih insan, əxlaqsız, cahil. Bu əhl-i sünnətin, əhl-i sünnə və cəmaatın cəhalət barəsində olan əqidəsidir, fıkhıdır, dinidir. Dinə biz belə baxırıq. Allah subhanahu wa ta'aladan istəyirəm ki, bizi eşidib faydalananlardan etsin. Subhanakallahumma bihamdik, əşhədu ən la ilahe illa ente, estağfiruka və etûbü ileyk.